Güzelmiş şeydir, şeydir. Bir eşke düşmek, gemli sövdaya vekil olmak demek. Eşke düşmek, gemli sövdaya vekil olmak demek. Bəs bu sövdadan güzar etmek, rezil olmak demek. Sanma cil məzmun olup səhraya düşmek, işte cil aşık olmak, vadiyi gəmlə xəlil olmak demek. Olsa, Leylanı gözün nuri hesab etmiş bəşər, ondan ayrı qalmaq aləmdə zəlil olmaq demək. Eşk üçün candan, eşk üçün övladidən, eşk üçün övladidən candan qardaşdan keçər. Fəxridür üçün rahi məhbubə kəfil olmaq. Demək, məhbəs içrə azad olmaq mümkünat feilindədir. Məhbəs içrə azad olmaq mümkünat feilindədir. Sahibi eşqə qul olmaq, müstəqil olmaq demək. Sahibi eşqə qul olmuş kimsəyə yar olmağın, eşqi pərvərlər olan sayə dəxil olmaq demək. Elmur ol kimsə, Hüseyndür ki, şəhidlər şahıdır. Şahə nökərlikdə şəkk etmək, xəzil olmaq demək. Allah şükür.